بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين. أما بعد، رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، bir gün Peygamber sallallahu aleyhi ve sellem öz sahabelerine böyle der: size o emel baresinde haber verim mi ki o emel sizin emellerinizin en hayırlısıdır. Allah katında en efzel olanıdır. Sizin savablarınızı çoxaldır. O emel sizin için kızıl ve gümüş sedege vermekten daha hayırlıdır. Ve o emel sizin için düşmanla karşı karşıya gelip sizin onları öldürmeyinizden ve onların da sizi öldürmeyinden daha hayırlıdır. Yani cihattan, Allah yolunda dövüşmekten daha hayırlıdır. Ve sahabeler deyir ki, bəli ya Resulullah, yani o hansı əməldir ki, kızıl ve gümüş sədəqə verməkdən, cihattan, Allah yolunda döyüşməkdən daha əfzəldir. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allah'ı zikr etmək. Allah'ı zikr etmək əməllərimizin ən xeyirlisidir. Ve zikr etmək insanın qəlbini dirildir. Ve zikr üçün xüsusi bir vaxta, xüsusi bir məkana ehtiyac yoxdur. Fərqi yoxdur. İşdə, evdə, yolda, maşında həmişə Allahı zikr edib çoxlu savab qazana bilərsən. Və zikr dilə çox asan, çox yüngül olan bir ibadətdir. Lakin qiyamət günü tərəzidə çox ağır gələcək. Allah Subhanahu taala Əhzab surəsi 41-ci ayədə belə buyurur: ey iman gətirənlər, Allahı tez-tez yada salın. Və həmçinin Allah Subhanahu taala Ali İmran surəsi 191-ci ayədə belə buyurur: möminləri vəsf edərək belə deyir: o kəslər ki, ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edir, Allahı zikr edir. Bu da mömin qulun, salih qulun vəsfindəndir ki, Allahı həmişə bütün hallarında zikr edir. Oturanda da, ayaq üstə olanda da, uzananda da, bütün halında. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hər halında Allahı zikr edərdi. Və Allah subhanahu teala qudsi hədisdə belə buyurur: ey Adəm oğlu, sən məni öz nəfsində zikr etsən, mən də səni öz nəfsində zikr edərim. Əgər sən məni bir toplumun içində zikr etsən, mən də səni daha xeyirli bir toplumun içində zikr edərəm. Əgər sən mənə bir qarış yaxınlaşsan, mən sənə bir arşın yaxınlaşaram. Əgər sən mənə bir arşın yaxınlaşsan, mən sənə bir qulac yaxınlaşaram. Əgər sən mənə tərəf addımla gəlsən, mən sənə tərəf qaçaram. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Rəbbini zikr edənlə zikr etməyənin misalı diri ilə ölünün misalı kimidir. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, qəlbin zikrə olan ehtiyacı balığın suya olan ehtiyacı kimidir. Balıq sudan ayrılarsa halı necə olar? Qəlb də belədir. Və Allah Subhanahu taala Zuxruf surəsi 36-cı ayədə buyurur ki, kim mərhəmətli Allahın zikrindən üz döndərərsə biz şeytanı ona calayarıq və o da ona yoldaş olar. Yəni kim istəyər ki, şeytan onun dostu olsun, şeytan onun yoldaşı olsun, ona yaxın olsun. Ancaq kim Allahın zikrindən üz döndərərsə, şeytan onun yoldaşı olar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, cənnət bağçalarının yanından keçəndə orada dincəlin. Və sahabələr soruşurlar ki, ya Rasulullah, cənnət bağçaları nədir? Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, zikir məclisləri. Bəli, zikir məclisləri cənnət bağçalarıdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, bir qövm, bir toplum Allahı zikr etmək üçün bir araya gələrsə, mələklər onları əhatəyə alar və onları Allahın rəhməti bürgər və onların üzərinə sükunət nazil olar və Allah onları öz dərgahında zikr edər. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, insanlar bir yerdə əyləşdikdə Allahı zikr etməsələr və Peyğəmbərə salavat deməsələr, qiyamət günü buna görə pərişan olacaqlar, buna görə peşman olacaqlar. Yəni, Sübhanallah, iki məclis arasındakı fərq, birinci məclisdə insanlar toplaşır Allahı zikr etmək üçün, Quran oxumaq üçün, elm öyrənmək üçün və s. Və bu məclisi Allahın mələkləri əhatə edir, Allahın rəhməti bürüyür, Allahdan o insanların üzərinə sükunət nazil olur, o insanların qəlblərinə sükunət nazil olur. Və Allah Subhanahu taala o insanları öz dərgahında yad eləyir, öz dərgahında zikr eləyir, mələklərin arasında zikr eləyir. Ancaq ikinci məclis isə insanlar oturduqları yerdən Allahı zikr etmədən, Peyğəmbər sallallahu aleyhi ve selləmə salavat gətirmədən
qalxırlar və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bunlar ona görə qiyamət günü peşman olacaqlar. Və Allahı zikr etməkdə həris olmalıyıq. Zikri çoxaltmalıyıq. Və daima Allahı zikr etməliyik. Allah subhanahu taala Əzab surəsi 35-ci ayədə belə buyurur. Allahı çox zikr edən kişilər və qadınlar üçün Allah bağışlanma və böyük mükafat hazırlamışdır. Və necə edə bilərik ki, biz də Allahı çoxlu zikr edənlərdən yazılaq. Yəni bir müsəlman nə etməlidir ki, o da Allah qatında Allahı çoxlu zikr edənlərdən olsun. Necə ki ayədə Allah Subhanahu taala buyurur, Allahı çoxlu zikr edən kişilər və qadınlar üçün Allah Subhanahu taala bağışlanma və böyük mükafat hazırlamışdır. İbn Salah rahmeullah deyir ki, əgər insan davamlı olaraq, mütəmadi olaraq müəyyən vaxtlar üçün sabit olan zikirləri deyərsə, Allahı çoxlu zikr edənlərdən sayılır. Yəni o zikirlər hansılardır? Səhər axşam zikirləri, namazdan sonra olan zikirlər, yatmazdan əvvəl olan zikirlər, yuxudan oyananda deyilən zikirlər, evdən çıxanda, evə girəndə, məsciddə girəndə, məsciddən çıxanda olan zikirlər. Yəni gündəlik həyatımızın bir hissəsi olan zikirlər, hansı ki sünnədə sabit olub. Kim bu zikirləri davamlı olaraq deyərsə, o da Allahı çoxlu zikr edənlərdən sayılır. Necə ki Allah Subhanahu taala ayədə deyir, Allahı çoxlu zikr edən kişilər və qadınlar üçün Allah bağışlanma və böyük mükafat hazırlamışdır. İbnül Qeyyum rahimehullah buyurur ki, ən əfzəl olan zikr qəlbinlə dilin uyğun gəldiyi zikirdir. Yəni dilində dediyin zikri qəlbində yaşayırsan. Görürsən ki, bəzi qardaşlar namazdan sonra zikirləri o qədər sürətli eləyirlər ki, hətta qəlbində o zikri fikirləşməyə, o zikri yaşamağa imkanı belə olmur. Və yaxud dili ilə zikr edir, amma fikri başqa yerdədir, gözü ora-bura baxır. Ancaq ən əfzəl olan zikr isə qəlbinlə dilinin üst-üstə düşdüyü zikirdir. O zikri ki, sən qəlbinlə yaşayırsan. Bir kişi Peyğəmbər sallallahu əleyhi və səlləmə gələrək belə deyir, Ya Rasulullah, İslamın əməlləri mənə çox gəlir və mənə elə bir şey öyrət ki, onunla az əməl edib çox savab qazanım. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, dilin Allahı zikr etməkdən qurumasın. Həmçinin bir kişi Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşur, Ya Rasulullah, hansı cihad daha çox savab qazandırır? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, içərisində Allah çox zikr olunan. Və kişi yenə soruşur ki, Ya Rasulullah, hansı oruc tutanlar daha çox savab qazanır? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahı çox zikr edənlər. Və sonra həmin səhabə namaz, zəkat, həc və sədəqə barəsində soruşur. Və onların hamısında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahı çox zikr edənlər. Həsən əl-Basri rahiməhullah buyurur ki, imanın şirinliyini üç şeydə dadın. Namazda, zikr etməkdə və Quran oxumaqda. Əks halda bilin ki, imanın şirinliyini dadmaq qapısı sizin üzünüzə bağlıdır. Və Allah subhanahu taala Taha surəsində buyurur ki, kim mənim zikrimdən üz döndərərsə, onun güzaranı sıxıntılı olacaq və biz qiyamət günü onu kör kimi hüzurumuza gətirəcəyik. Və bildiyimiz kimi zikirlər çoxdur, müxtəlifdir. Səhər axşam zikirləri, evdən çıxarkən olan zikirlər, evə girərkən olan zikirlər, məsciddə gedərkən, məsciddən çıxarkən olan zikirlər, yeni paltar geyinəndə zikirlər və s. Ancaq zikirlərin ən əzəmətlisi Qurandır. Quran oxumağı çoxaltmalıyıq. Ümumiyyətlə, Allahı çoxlu zikr etməliyik. Oturduğumuz yerdə, uzandığımız yerdə, yolda, maşında, işdə və s. Olsun ki, qiyamət günü gələrsən və bu zikirlərə görə dağlar boyda savabların olar. Gün ərzində nə qədər xəta eləyirik, nə qədər günah eləyirik, nə qədər asili eləyirik və etdiyimiz zikirlərlə o günahları silə bilərik. Və bir gün kasıb səhabələr Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlib deyirlər ki, Ya Rasulullah, varlı qardaşlarımız bizi savab toplamaqda ötüb keçirlər. Yəni onlar bizdən daha çox savab toplayırlar. Onların pulları var, məsələn, sədəqə verirlər, zəkat verirlər, pullarını xeyir işlərə sərf eləyirlər. Yəni onlar bizim kimi namaz qılırlar, oruç tuturlar, ancaq öz malları ilə sədəqə verirlər, zəkat verirlər, xeyir işlər görürlər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizə elə bir şey öyrədimmi ki, o əməllə sizdən əvvəlkiləri ötüb keçmiş olarsınız və sizdən sonrakılar da sizə çata bilməz. Yalnız sizin kimi bu əməli edənlərdən başqa. Səhabələr deyir ki, bəli ya Rasulullah. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər namazdan sonra 33 dəfə Subhanallah, 33 dəfə Əlhamdülillah,
və 33 dəfə Allahu Ekber demək. Yəni Subhanallah çox bəsit, çox asan bir zikirdir. Yəni hər namazı bitirəndən sonra 33 dəfə Subhanallah deyirsən, 33 dəfə Elhamdülillah deyirsən, 33 dəfə Allahu Ekber deyirsən və bu zikirlə, bu əməllə sən səndən öncəkiləri savabda ötüb keçirsən və səndən sonra gələnlər də savabda sənə çata bilmir. Və bu xəbərdən səhabələr çox sevinirlər və sonra varlı səhabələr də bu hədisi eşidir və əməl edir. Və yoxsul səhabələr dönüb deyirlər ki, ya Rasulullah, varlı qardaşlarımız da buna əməl edirlər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu Allahın lütfüdür, dilədiyinə verər. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim Seyyidül İstiğfar duasını səhər deyərsə və axşama çatmadan ölərsə cənnətə girər və kim bu duanı axşam deyərsə və səhər olmadan ölərsə cənnətə girər. Və o dua hansıdır? Seyyidül İstiğfar duası: Allahümme ente rabbi la ilahe illa ent, xalaqtani və ana abduk və ana ala ahdika və va'dik mastata't, a'udhu bika min şerri ma sana't, abu leke bi ni'metike aley və abu leke bi zenbi faghfirli fe innehu la yaghfiru zunuba illa ent. Yəni bu dua Müslümanın qalası kitabında da var. Yəni səhər və axşam bu duanı etmək çox fəzilətlidir. Çox böyük əcri var. Və necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim bu duanı səhər deyərsə, axşam olmadan ölərsə cənnətə girər və axşam deyərsə səhər olmadan ölərsə cənnətə girər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün fəcr vaxtı evdən çıxır və Cüveyriyyə radiyallahu anhə oturub zikr edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm duha vaxtı evə dönür. Və görür ki, Cüveyriyyə radiyallahu anhə eyni yerində oturub zikr edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm soruşur ki, mən evdən çıxandan qayıdana qədər bu halda oturub zikr edirdin? Və Cüveyriyyə radiyallahu anhə deyir ki, bəli ya Rasulullah. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, səndən sonra 4 kəlmə söylədim. Əgər həmin kəlmələrlə sənin gün boyu bu qədər vaxtda etdiyin zikirlər, dediyin kəlmələr tərəziyə qoyulsaydı, bu 4 kəlmə daha ağır gələrdi. Subhanallah və bihamdihi adədə xalqihi və rıda nəfsihi və zinətə arşihi və midədə kəlimətihi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, 2 kəlmə var ki, Rəhmana sevimli, dilə yüngül, tərəzidə isə ağır gəlir. Subhanallah və bihamdihi, subhanallahil azim. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim subhanallah və bihamdihi deyərsə, cənnətdə onun üçün bir ağac əkilər. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim 100 dəfə subhanallah və bihamdihi deyərsə, günahları dənizin köpükləri qədər olsa belə bağışlanar. Yəni, təbii ki, söhbət burada kiçik günahlardan gedir. Böyük günahların isə tövbəyə ehtiyacı var bağışlanmaq üçün. Həmçinin zikir qəlbi rahatlaşdırır. Necə ki, Allah Subhanahu taala Ra'd surəsi 27-28-ci ayələrdə buyurur. Kafir olanlar deyirlər, niyə ona Rəbbindən bir möcüzə endirilməyibdi? Şübhəsiz ki, Allah istədiyini saptırır. Tövbə edib ona üz tutan kimsəni isə doğru yola yönəldir. Bunlar iman gətirənlər və qəlbləri Allahı zikr etməklə rahatlıq tapanlardır. Bilin ki, qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapır. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm öz sahabələrinə deyir ki, qalxanlarınızı götürün və sahabələr deyirlər ki, ya Rasulullah, düşmənmi gəlir? Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yox, cəhənnəmdən qorunmaq üçün qalxanlarınızı götürün, deyin, Subhanallah, velhamdülillah, və la ilahə illallah, və Allahu Ekber. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahın ən çox sevdiyi kəlmə 4-dür. Subhanallah, velhamdülillah, və la ilahə illallah, və Allahu Ekber. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizə cənnət xəzinələrindən birini göstərimmi? La havlə və la quvvətə illə billah. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahın zikr edilməsi kimi heç bir əməl Adəm övladını Allahın əzabından xilas edə bilməz. Və həmçinin qudsi bir hədisdə Allah subhanahu taala buyurur ki, nə qədər ki qulum məni zikr edəcək və dodaqları məni zikr etməklə tərpənəcək, mən də onunla olacağam. Və Allah subhanahu taala biz də çoxlu zikr edənlərdən eləsin və bizə eşidib faydalı olanlardan eləsin. Və sallallahu aleyhi